Tabii biz indi bilirik ki Ermənistanla Rusiyanın da bir hesapları var. Xüsusən deyindi, bütün zamanlarda bildiğin Rusya Ermənistanın təzyiqi üzerinden Azerbaycan'a, Azerbaycan üzerinden Ermənistan'a təzyiq göstermek, bu coğrafyada mövcudluğunu saxlamağa çalışıb. Ermənistan ise bundan qurtulmak istiyor. Xüsusən deyindi, Avropadakı tərəfdaşları Ermənistan'a deyirlər ki, hər vəzda hansı variantlarsa Ermənistandan aslında 102. bazanın çıxarılmasını indi bilirsiniz de İranla Türkiye'nin sərhədlərini Federal Sərhəd Xidmətinin hərbiçiləri qoyurlar. Ortalama ordu 3000 ile 4000 arasında Rusiya'ya məxsus hərbi gücü var. Bunların topyekun Ermənistandan kənarlaşdırılması üçün Ermənistanın mövqeyi ortadadır. Hər bir halda Ermənistan artık Qarabağ məsələsini Rusiya devretmek istiyor ve Rusiya ile aslında münasibetlerini sonlandırmak istiyor. Ama onlar bunu hesaba katmıyorlar ki Rusya ne istiyor. Bunun üzerine Rusya ile Ermenistan'ın bu münasibetleri, hususen siyasi münasibetlerinin gerginleşmesini biz göreceğiz. Ama aslında Ermenistan Rusya sülh məramları üzerinden bizimle Rusya'nı karşı karşıya getirmek orada bir hilecer niyet de var. Biz onu da doğru okumalıyız. Hatta onların hilecer planlarında bizim hərbçilerle Qarabağ'da en azından Rusya sülh məramlarının nəzarət olan bölgede hərbi çatışmaya, karşılıklı atışmaya getirecek bir halları da modelləşdirmek var planlarında. Ve biz buna da dikkatle yanaşmalıyıq. Her vesile Ermənistan'ın xüsusunda belə deyək, hiləgər beyin mərkəzləri bizi Rusya hərbçiləri, Rusya sülh məramları ilə bu plan üzerinden de hala planlarını devam ettirecekler. Buna da dikkatle yanaşmalıyıq. En azından 2025-ci ile müxtəlif situasiyaları yaradacaklar. Özleri Rusya sülh məramlarının arkasında gizlenerek bizim hərbçilerimizi ateş altına alacaklar ki, bizim hərbçiler ateş alanda ateş açanda Rusya sülh məramları qalsınlar bizim ateşimizin altında. Her bir halda siyasi münasibetlerin krize gelmesi için bunun üzerinden de planları var. Düşünürüm ki, Ermənistan asan-asan, indi nə qədər Avropa İttifaqı, xüsusən də Fransa'nın öncülüyündə bu Rusiyanın hərbi siyasi gücünün təsirinin altından çıxmaq istəsə də bu çox asan məsələ olmayacaq. Ama bunun üzerine əksinə Rusiyanın, bilirsiniz de, Zəngəzur koridorunun açılması ve onun üzerine nəzarəti üzerine de bir artıq istekleri ortadadır. Ona göre de Rusiyanın Ermənistan münasibetlerini gərginləşerek gedəcəyini biz müşahidə edəcəyik. Bu karşı durmanın üzerinden de aslında bizim de bu münasibetlerin içerisinde faydalı olacağımıza, faydalı münasibetlerin bizim istediğimiz neticeye getirecek münasibetlerde faydalanma yolunu tutmakta ben düşünürüm ki en doğru davranışımız ondan ibaret olabilir. Çünkü əksini etmiş olsak Rusya sülh məramları ile Rusya ile iki mərhələdə en azından bizim ərazilərimizdə kəskin siyasi münasibətlərə gətirəcək addımlar atmış olsa düşünürüm ki, bu ermənilərin planlarına xidmət etmiş olar. Aha, Ermənistanın bu təxribatı sözsüz ki, gərginliyi daha da artırır. Belə olan halda bizim təbii ki, Xarici İşlər Nazirliyi, hətta Qərbi Azərbaycan İcması və müəyyən halda biz sərt açıqlamalarımızı veririk, sərt cavablarımızı veririk. Belə olan halda daha hansı addımlar atılmalıdır? Veyahut sadece olarak siz bir kadar evvel dediğiniz gibi sadece olarak her şeyi öz axarını bırakmalıyıq. Düşünürüm ki, bilirsiniz, indi Azerbaycan'ın bu münasibetler üzerine iki variantı var da. Birinci, yumuşak gücün təsiri. Yumuşak gücün təsiri nədir? İndi diyaloglar devam edir, sülh sazişine dair mesajlarımız var, integrasiya, xüsusən də separatçı rejimin iki istiqamətdə. Azerbaycan hələ sərt gücün tətbiq etməməsi qərarını verməsinin tək səbəbi ondan ibarətdir ki, ümidlərimiz tam etməyib. Bu birinci variantdır. İkinci variant, Azerbaycan əgər sırf o şərti sərhədlərlə Ermənistan tərəfi olan vəziyyəti mən demirəm da, indi cəmiyyətimiz də bilməlidir ki, Ermənistan arası bir güc və ya biz Ermənistan arası bir güc tətbiq etmək məsələsi üzərində ortada ciddi səbəblər yoxdur. Bu öz yerində. Digər bir məsələ isə Ermənistan istəsə də bunu edə bilməz. Yəni mən o pariteti güc nisbəti bildiyim. Digər bir məsələ indi bizim əslində növbəti atacağımız addımlar separatçı rejimin davranışları üzərindədir. Biz nə təklif edirik? İnteqrasiya təklif edirik, qəbul etmirlər. Ağdamdan Əsgəran Xankəndi yolu üzərinə təminat həyata keçirmək istəyirik.
belə deyək, qəbul etmirlər. 810 min nəfərə yaxın qeyri-qanuni birləşmələr qırmızı xətlərimizdədir. Bizim ərazilərimizdə əli silahlı gəzirlər. Silahsızlaşmalıdırlar, çəkib getməlidirlər, yaxud mülkiləşdirmə etmək. İndi bunun qarşılığında Azərbaycana nə seçimi buraxırlar? İndi Azərbaycan da istəyir ki, əslində bu keçid, normal inteqrasiya keçid üçün sazişin imzalanması sərt gücün tətbiqi olmadan baş versin. Bu baş vermişsə Azərbaycan nə etməlidir? Düşünürəm ki, ən azından indi separatçı rejim Qarabağdakı ermənilər nə planlar qururlarsa qursunlar, onların da Qarabağdakı Ermənistanda dəstəkləyəcəm planları nə olursa olsun. Əsas məsələ bizim üçün qırmızı xətlər ərazilərimizdə olan qeyri-qanuni 10 min nəfərə yaxın qeyri-qanuni birləşmədir. İndi bunlar bu xoşları ilə bu silahsızlaşmaq istəmir, Rusiya sülhməramları da bölgədən bunları çıxartmaq istəmirsə, Azərbaycanın tətbiq edəcəyi sərt güc mütləq zamanında mümkün olacaq. Nədən mümkün olacaq? Azərbaycanın bu seçimi qarşı tərəf separatçı rejim bu seçimləri ilə verəcək. Düşünürəm ki, separatçı rejim əslində verəcəyimiz məsələdən ibarət ki, ən itkisiz yolu Azərbaycanın inteqrasiya üzrə yumşaq gücün təsiri altında keçidini təmin etməkdir. Əks təqdirdə hərbi əməliyyatın keçirilməsi bizdə o mülki əhalinin ayrılmalıdır. Mən bütün çıxışlarımda deyirəm, bizim o Qarabağdakı ermənilərin mülki hissəsinin heç bir işimiz yoxdur. Digər bir məsələ, Azərbaycan hərbi gücünün tətbiqi sırf 10 min nəfərin silahsızlaşdırılması. Sən də mən bunu müharibə demirəm də, antiterror əməliyyatın keçirilməsi çərçivəsində Azərbaycan üçün çox asan bir mərhələdir bunu adlamaq. Amma yenə də düşünürəm ki, silahlar o zaman işə düşür ki, siyasilərin diyaloqları dalana dirənir. Görünən odur ki, hələ siyasi diyaloqlar dalana dirənmir.